Devam eləyək və dinamikanı heç aşağı salmaq istəyirəm. Növbəti qonağımızı istəyirəm, dəvət edib studiyamıza gəlsin və aləm dəysin sözün yaxşı mənasında bir-birinə. Nadir Qafarzadəni dəvət edirəm studiyamıza. Waving your banner all over the place. We will rock you. Göze seni sevem, bakşanızdan areken. Bir göze seni sevem, bakşanızdan areken. Uzadıkça boyun senin, güzel olur üzün senin. Büyüyüp olasan gelin, gelin olasan maral. Uzadıkça boyun senin, güzel olur üzün senin. Büyüyüp olasan gelin, gelin olasan maral. Maral maral maral, eşkine düştüm maral. Maral maral maral, eşkine düştüm maral. Ay bizim Bakşa'ya bir gel, Bakşa'dan arın olam. Dağlarda karın olam, gelin olasan maral. Bizim Bakşa'ya bir gel, Bakşa'dan arın olam. Dağlarda karın olam, gelin olasan ay maral. Eline kına yakın, gözüne sürme şekil. Eline kına yakın, gözüne sürme şekil. Benim könlüme ekin, könlümde gizli kalsın. Orada yaşasın maral, ellerle sarılıp solar. Benim könlüme ekin, könlümde gizli kalsın. Orada yaşasın maral, ellerle sarılıp solar. Of maral maral maral, eşkine düştüm maral. Maral maral maral, eşkine düştüm maral. Bizim Bakşa'ya bir gel, Bakşa'dan arım olam. Dağlarda karın olam, gelin olasan maral. Bizim Bakşa'ya bir gel, Bakşa'dan arın olam. Dağlarda karın olam, gelin olasan ay maral. Maral maral, eşkine düştüm maral. Maral maral maral, eşkine düştüm maral. Bizim Bakşa'ya bir gel, Bakşa'dan arın olam. Dağlarda karın olam, gelin olasan maral. Bizim Bakşa'ya bir gel, Bakşa'dan arın olam. Dağlarda karın olam, gelin olasan maral. Maral maral maral. Nadir Qafarzadə, bugün bizim qonağımızdır. Nadir, hər vaxtın xeyir, xoş gəlmişsən. Çok teşekkür ederim. Çok sağ olun. Sabahınız hayır olsun. Sabahı hayır olsun bizim hərbiçilərimizin, əsgərlərimizin və sizi dünyaya gətirən valideynlər, əlxüsus analar öpürəm əllərindən və bütün valideynlərin qarşısında baş əyirəm. Və bayram mübarək olsun başta bizim ali komandan Cənab Prezidentimiz İlham Əliyevin bayramı mübarək olsun.
generallarımız, əsgərlərimiz, zabitlərimiz, ümumiyyətlə bütün Azərbaycanı qoruyub o sərhədlərdə duran dostlarımız, bu səngərlərdə olanlar var. Bütün sahələr üzrə, yəni bu əsgərlərdən söhbət gedir. Hamınızın bayramı mübarək olsun. Çünki əskərlik kişilik məktəbidir. Onu keçməyənsə kişi sözünə layiq deyil. Amma bir dəqiqə iskulçeniyalar var da, indi deyək ki, xəstəlikdir, problemlər var, hansısa onlar qırağı. Amma kim ki gedib, üzr istəyirəm, həkimə pul verib, özünün adına yazır ki, mən niqodnuyam, o bədbaxt insandır. Bədbaxt insandır. Onun vətən haqqında, torpaq haqqında, qeyrət haqqında danışmağa ixtiyarı yoxdur. Balta. Səhər saat ondan demək istədiyimi gəldi dedim. Hafırladım, görüm nə cür belə mədəni formada dedim ki. Yox. Səbəblər var hansı. Məsəl üçün mən 89-cu ildə əskərlikdə Murmanskda olmuşam. Azərbaycana çox uzaqda olmuşam. Heç pasılka da gəlməyib, heç məktub mən almışam 3 aydan sonra. Bəs bizim indikilər deyir ki, əskərlikdə bir sən necə çətindir. Əskərlikdə bu bəs nə olmalıdır sənin üçün ki? Mamanın yanında oturmaq deyir ki, bu əskərlikdir, qardaş. Həyat məktəbidir. Sən onda hər şeyin qədrini bilirsən. Vətənin də, ananın da, torpağın da, hər bir şeyin. Onda bunların anası, atası yoxdur be ya. Biz yoxdur bunların ki. Bunların ata-anasının başı daha da ucadır. Çünki mən sözün düzün deyirəm. Mən kim qəbul eləmirsə eləmir. Amma ki, doğrudan gör nə gözəl görünür. Gör nə gözəldir. Baxın, düşman çəpəridir. Düşman baxır, deyir ki, mən bu ölkəyə yaxın gedə bilmərəm. Orada əcdahalar var. Məni udarlar. Öpürəm sizə, eşq olsun sizə. Azərbaycan əskəri, ura! Nadir, düdün mənim özümə maraqlıdır. Bir dənə sual verim, sonra dərhal keçirik İFA-ya. Murmanskda hansı qoşun növündə xidmət eləmsə? Biz Morskoy Pikota idi məndə. Morpek. А что? Ahmet ne человек, что ли? Morpek. Gözləməzdim. Niyə ki? Ne üçün ki? Yəni ki, müğənni, yəni ki... Morpek tamam başqa aləmdir. Niyə? Düşdük də, yəni düşdük və... Vəhşilər deyirlər. Yox, mən vəhşi deyildim. Amma ki, düşdüm, mən bəxtimə düşdü. Əslində istəmirdim. Mənə də çətin gəlirdi. Buradan gedəndə ağlamaq, mamanın göz yaşları, oradan avtobusdan gedəndə zat. Amma getdim, sonra gördüm ki, mən nə xoşbəxt imişəm ki, mən əskərlik elədim. Qardaşım da getdi əskərlik elədi. Bacım uşaqları da. Bugün məsəl üçün oğluma Ərdəm yoldaşım deyir ki, uşaq universiteti bitirəndən sonra bir elə ki getməsin. Deyirəm, nə danışırsan? Mən onu oğulluqdan silərəm. O əskərliyə gedəcək. Atası kimi, əmsi kimi və digər qohumları kimi. Olsun təki. Heç gözləməzdim, amma həqiqətən mən üçün xoş bir məlumat oldu. Görürsən ki, əskərliyi keçən, onun dadını görən insan qiymətləndirir. Harada olsa belə. İnsan damarında, qanında, canlı onu hiss eləyib. Ona görə də onun söhbəti də səmimi çıxır. Danışığı da o müdafiəçilərimizə verdiyi qiymətlə ürəkdən gəlir, ləzzət edir. Amma adam var ki, öz əskəri düzəməli vaxtı keçməyib, başqa səhənin adamıdır, şablon, şuar falan yatmır, cana yatmır. Oturmur.